sözünün mənası nə deməkdir? Qırçın? Qırçın. Tanış gəlir, amma yalan deyərəm. Yəni, ağıma bir şey gəlmədi həqiqətən sözün həqiqə mənasında. Qırçın nə ola bilər bilmədim. Qırçın sözünün mənası nə deməkdir? Bilmirəm. Qırçın sözünün mənası nə deməkdir? Valla indiyə qədər eşitməmişəm əsasən. Qırçın sözünün mənası nə deməkdir? Qırçın sözünün mənası yəni ki, nəsə qıvırcıq bir şey olar da. Qıvırcıq, qırçın. Qırçın. Mən belə başa düşürəm. Qırçın sözünün mənası nə deməkdir? Belə qırış-qırış ki olur ya, paltarda olur, koftada olur, ya pərdə tikəndə əvvəllər olurdu belə qırçın-qırçın, yəni belə qırış-qırış da yığırdılar düz metrinə belə. Budur mən bildiyimə görə. Yəni əslində də budur, bəlkə ola bilsən izah eləyə bilmirəm.